Salam, necəsən? Bəlkə də bu suala çox ehtiyacım var idi. Necəsən? Özün necə hiss edirsən? Mən səninləyəm. İnsanlıq. Bəzən gəmgin ola bilirik, bəzən tənha hiss edə bilirik. Bəzən gülüşlərimizi kimləsə bölüşmək istəyirik. Ancaq o qədər güvənə biləcəyimiz, inana biləcəyimiz insan olmur. Əgər həyatında sonsuz güvənə bildiyin bir insan varsa, inan ki, çox şanslısın. Amma yoxdursa, unutma. Sən dəyərlisən. Çünki sənin ən yaxın dostun elə sənsən. Bəzən dərdlərimizin içində boğularaq. Əslində, buna tam dərd də deyilməz. İlk öncə düşüncələrimizdən başlayaraq. Düşüncələrimiz bizi boğar. Üzərimizə gələr, fərq etməz. Yığılar, yığılar, yığılar. Və o həddə çatdırar ki, insanlardan soyunmağa başlayarsan. Uzaqlaşmaq istəyərsən. Bir yer olsun, orada olum, heç kimsə olmasın yanımda deyərsən. Hətta elə bir yer olsun ki, düşüncələrim belə mənimlə gəlməsin deyərsən. Yalnızca səssizlik və huzur olsun. Bu düşüncələr o həddə çatdırar ki, səhər gözünü açar-açmaz ağlına gələr. Günün hər saat ağlında olar. Qorxudar, həyəcan hissi verər. Səni narahat edər və insanı ən başda pis edən şey isə narahatçılıq hissidir. O həddə gətirər ki, səni insanlardan soyunmağa başlayarsan, ətrafındakı insanlara güvənməməyə başlayarsan, dərdini kimləsə bölüşmək istəyərsən, amma səni dinləyən olmaz. Bəlkə də dinləyən kimsə var. Amma bölüşmək istəməzsən. Çünki düşünərsən ki, dərdim onu niyə ilgiləndirsin ki? Dərdimlə onu niyə boğum ki? O mənim dərdimdir. Və ya güvənməzsən. Yox, deyə bilmərəm mən ona. Necə deyəm axı? Mən belə bir şey etmişəm. Mən belə bir şey düşünürəm. Mən bunu etmişəm. Mən bunu düşünürəm. Mən bunu edəcəm. Və s. Düşüncələr gələr, gələr, gələr. İlk öncə dəyər verdiyin insanlardan başlayarsan. Görəsən, dərdim ona desəm nə deyər mənə? Ayıb olsun deyər. Yoxsa, sən bu necə etdin deyər. Yox, olmaz deyər mənə. Başlayarıq ikinci suallara. Daha sonra vaz keçərik. Ən yaxşısı deməyim, içimdə qalsın. Və o hisslər o qədər üzərinizə gələr ki, artıq heç kimsə ilə əlaqə qurmaq istəməzsiniz. O həddə çatarsınız. Dərin bir nəfəs al. Tut və ver. Gözlərini yavaş-yavaş qabat. Dünyanın bütün ağırlığına inat. Bir daha dərindən bir nəfəs al, tut və ver. Səninlə bugün bəlkə yenə səyahət edək. Düşün ki, hər zaman xəyalında olan yerdəsən. Heç kimsə yoxdur. Yəni, sən narahat edən heç kimsə yoxdur. Həyatda ən çox dəyər verdiyin insanın yanına al. Bu insan yüzünü illərdir görmədiyin və ya aylardır görmədiyin, səsini eşitmədiyin birisi də ola bilər. Və ya hər gün gördüyün ancaq içindəki işləri deyə bilmədiyin bir şəxsdir.
güzel bir manzara. Sessizlik, hiç kimse yoktu, düşünceler yoktu. Ama kalbinde ona rahatlık hissi hele de var. Hele de düşünürsen, göresen diyeyim, demin. Desem göresen reaksiyası nece olacak bana karşı. Göresen ne diyecek? Yine sollar gelir üzerine. Ayaklarını serin suya doğru apar. Hemen şahs ekersin seninle. Suyun üzerine gittikçe dizlerine kadar kalkır su. Serin su, qağayların sesi, güneşin ışığı, sessizlik ve həmin insanın verdiği güven. Cennetle beraber bir manzara. Belki de dünyadaki her anı bu saniye bölebilirsin. O kadar güzeldi ki, bu dünyada hiç kimsenin değil, yalnız sana ait olduğu için şanslısın. Yanındaki insanın gözlerinin içine bak. Dikkatle bak. İlk birinci, onun yüzünü düşün. Her ayrıntısına kadar. Gözünü, kaşını, kipriklerini, burnunu, yanaklarını, ağzını, saçlarını, derisinin rengini. Düşün her anını. Onun için ne kadar darıxdığını düşün. Onun her zerresini sevdiğini düşün. Ona sahip olduğun için ne kadar şanslı olduğunu düşün. Onun gözlerinin içine bak. Gözlerinin içine o kadar bak ki en derinlerine kadar hisset. Derin bir nefes al. Tut. Över. Ve başla. İçindeki o sualları, o düşünceleri, seni yuxusuz koyan o düşünceleri ona demeye başla. Düşün ki, her dediğin hisleri bölüştükçe dertlerin senden uzaklaşacak. Onun gözünün içine bakarak de. Onun verdiği huzurla de. Karşındaki insana güvendiğin hislerle de. O seni anlayacak. Onu dinle. Ona de. Sana vakit verir. Onun içindeki her bir şeydi. Derin bir nefes al ve başla. Her şeydi ona. İçinde hiçbir sual kalmasın. Bölüş derdini. Derdini bölüştükçe veren huzura dal. O sen nece de güzel anlayır. Gözlerinin içine bakır, gülümseyir. O gülümsemeyle sana o kadar şey demek isteyir ki. O danışmır, sadece sana bakır. Bazen gözler böyle danışar. Çünkü sen anlayır. Çok şanslısın. Ayaklarına değen serin suları hissedirsen. Qağayların sesi necə də möhtəşəmdir.
ve onun gözleri. Hayatta en çok değer verdiğin insanın gözleri. Onun verdiği inan hissi. Sözle değilmeyecek kadar güzeldi. Günlerdi içinde sakladığın düşüncelerin her birini onunla bölüşürsen. Çünkü o seni anlayır. Çünkü o senin derdini anlayır, hissedir, sana kömek etmek ister. Gözlerini yavaş yavaş aç. Unutma, değerlisin. Ve bu hayatta hiçbir şey kalıcı olarak kalmır. Her bir şey geçip gelir. Hiçbir şey kalmır. Pis veya da yaxşı. Helalik. Sessizliği seçen sessiz insan. Değerlisin.